Azərbaycan Prezidenti son mətbuat konferansında natiqlik məharətini nümayiş etdirərək bütün suallara səlis, əsaslı argumentlərlə məntiqli cavablar verdi. Güclü liderlərə, böyük dövlət xadimlərinə xas peşəkar xüsusiyyətləri ilə xarici media nümayəndələrini bir daha heyrətləndirdi. Bunu mətbuat konferansını şərh edən Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlu bildirdi. Azərbaycan Prezidentinin 4 saatdan artıq davam edən mətbuat konferansı növbəti masterclass idi. Biz bu masterclassları müharibə dönəmində dünyanın ən nəhəng televiziya jurnalistlərinə verdiyi müsahibələr dövründə görmüşdük. Heyran olmuşduq, qürur duymuşduq. Amma bu müharibədən keçən son 100 gün, biraz da ondan çox ərzində belə prezidentin efirə çıxaraq informasiya boşluqlarını doldurmasını görməmişdik. Görünür buna ehtiyac hiss eləməyib. Amma prezident həm dünyanın seçkin mətbuat orqanları vasitəsilə həm məlumatlandırdı dünya basını və onların üzərindən maraqlanan dünya ictimaiyyətini. Dediyimiz kimi informasiya boşluqları var idi, onları doldurdu. Rauf Arifoğlu hesab edir ki, son aylar ərzində erməni mətbuatının informasiyaları əsasında fəaliyyət göstərən və vətən müharibəsindəki qələbəni gözdən salmağa çalışan qüvvələr də prezidentdən cavablarını aldılar və faktik olaraq əli boş qaldılar. Daxili auditoriyanı yanlış yönətmə cəhdləri var idi son aylarda. Erməni qaynaqlarına istinad edərək daxildəki siyasi opponentlər o qaynaqlar əsasında Azərbaycan xalqını az qala qələbəsinə peşman eləməkdə idi. Şuşanı almış, Zəngilanı, Qubadlını, Füzulini, Ağdamı, Laçını, Kəlbəcəri bunları hamısını bir yerdə almış. Deməli, Ağoğlanı, Xocavəndin böyük bir hissəsini, Xocalını, digər bölgələri bomboş buraxmış, ermənisiz buraxmış. Bir deməli, ölkənin vətəndaşları az qala o təsir altına düşmüşdülər ki, yox bunlar sanki xırda bir şeylər. Əsas məsələ tamam başqa harayasa bayrağı mütləq sancmaqmış. Bunlara səmimi, açıq cavablar verdi Azərbaycan prezidenti. Vətəndaşı hansı sual narahat edirdisə, o sualların hamısı mətbuat konferansında cavablandırıldı. Bu baxımdan cavablar yalnız dünya üçün deyildi, yalnız düşmənlər və yalnız dostlar üçün deyildi. Həm də Azərbaycan soydaşları, onun vətəndaşları üçün 50 milyonluq Azərbaycan xalqı üçündür ki, hər birində bu narahatçılıq var idi və eyni zamanda 200 milyonluq bir Türk dünyasının, heyran Türk dünyasının deməli, maraq və suallarını cavablandırmaqdır. Yer gəlmişkən mən mətbuat konferansında iştirak edən Türkiyəli jurnalistlərlə söhbət edim. Onların təəssüratını soruşmuşam. Bir nəfər dedi ki, Məhməd Əli Dim adlı demək, küləsəl qəstəkçilər Konseyinin başkanı dedi ki, ben onsuz da bu adamı çok severdim. Savaş döneminde yaptıklarına göre hayran ve minnettar oldum. İndi ise daha çok sevir ve daha çok oldum. Yani bu bir hariçten gelmiş soydaşımızın, yani ilk taşımızın reaksiyasıdır. Tabii bizim de içimiz gururla doludur. Bilmek istiyorsunuz. Hesap edirəm ki, çok sayılı taraftarlarından ürəyinə bir su səpdi. Onun əleyhdarlarının apardığı fəaliyyətə bu və ya başqa şəkildə inanmağa başlayan soydaşların, vətəndaşların deməli geri dönüşünü, haqqa dönüşünü təmin elədi. Çox önəmlidir. Və iqtidar texnologları, çünki bu aylar ərzində sosial mediada biraz mağdur duruma düşmüşdülər, biraz geriləmişlər. Onlar üçün də çox saylı materiallar və qiymətli məlumatlar vermiş oldu. Buyursunlar, istifadə eləsinlər və bundan sonraki prosesləri yürütsünlər. Qeyd edək ki, Azərbaycan Prezidenti İlham Əliyevin yerli və xarici media nümayəndələri üçün keçirdiyi mətbuat konferansı 4 saatdan çox davam edib. Dövlət başçısı mətbuat konferansında 35 media qurumunun 50-yədək sualını cavablandırıb.